Aydın bəy, indi isə sizə izah edəcəyim parklanma növü hansıdır? 45 dərəcə uzatma parklanma. Bu parklanma növü ilə sən istənilən yerdə parklaya bilərsən. Çünki ən dar alanlarda, ən dar parklanma yerlərində ən çox bizim istifadə etdiyimiz parklanma növü 45 dərəcə uzatma parklanmadır. Nə bilim, yeraltı parkinqlər deyim, molun parkinqi deyim, Bravo'nun həyətində var. Dar alanda. Biz seninle keçmişdik geniş alanda parklama növlərini. Onlar dar alanda eləyənməsin. Amma bunu həm dar alanda eləyə bilərsən, həm geniş alanda. Bunun üçün nə edirik? Bax, indi biz təsəvvür edək ki, qırmızı maşınla, bax bu boz maşın arasında parklanma eləyəcəyik. Çalış yan məsafəni yaxınsaqla, yarım metr olsa bəsdir. Çünki indi burada qabaqda geniş ərazi var da, böyləsinə 2 zolaq var. Elə təsəvvür ki, bura yeraltı parkinqdir. Bu 40-40 xəttlərdə sənin üçün divardır. Çox getməyə yerin yoxdur. Onun üçün maşına biraz yaxın gəlsən ki, biraz qabağa getməyə yerin olsun. Oldu. İndi sür qarşıya yavaş-yavaş. Driver rejiminə at. Bax dostum, sənin avtomobil güzgüsü bax qırmızı ilə bunun arasına gedəcək. Birinci maşını keçirsən. İkinci maşın sənə yaxın tindən paralelləşdir. Gəl, çəkmə sola. Maşına yaxın gəl. Bax, bizim bu güzgümüz bu maşının tindən paralelləşməlidir. Əgər bax konus olsaydı burada konusla paralelləşdirəcəkdin. Yox, yerdə xətt varsa xəttlə paralelləşdirsən. İndi biz iki maşınla hesablama götürək. Gəl, sür, bax güzgünlə paralelləşdir. Olar paralel. Bax, əyilib baxırıq. Görək paraleldə asıl, ideal. Sükana vurursan sola axıra kimi. Sola dönmə işini yandır. Bax dostum, indi sola gedəcəksən. Parklanma yerin sağındadır. Nəyinə insan aparır? Bax, bu qırmızı maşınla. Sağ güzgündə qırmızı maşının önündə dayanarsın. Oldu. Amma diqqətlə gör, sonundan maşın gəlir. Gəlir. Diqqətli olmalısan. Aysa. Dönmə işini yanmaq bizə sünni fermir. İndi sağ güzgündə bu maşını görəndə bəs edir. Gördün o tinli olsa. Aysa. İndi bu revers rejimlə nəyi görmüsən? Ona yaxınlaşacaqsan. Yəni qırmızı maşına doğru yaxınlaş. Bırak tormozunu. Yerində hamısını düşsən, qırmızı maşına da vura bilərsən. Ciddi qədər eləmək lazımdır. İndi düşmüsən, aysa. Bax, tələsmə onu qaytarmağa. Bax, görsən diqqətlə düşürsən artıq bura. İndi ora baxaq. Ora hələ biraz yaxınsan. Sür dostum, sür, asta-asta. İndi sağ-sol düz işlə, bax. Bax, maşın ön düzəldi, düzəltdi. Sükanı düzəlt. Bax, gör nə ideal bir şey. Tələsmə, sürmə. Bax, gör nə geçək paralel düşmüsən. Xətlə ara məsafən gözəl qalıb. Burada da həmçinin bilməm indi kadra düşür, düşmür, düşür. Bax, görsən burada da ideal qalıb. İndi sür. Arxaya gəl. İndi arxaya diqqət eləyək. Bax, onu gör, gəl, biraz yerim var. Gəl, bir tık da get. Abba, əlaçı. Dayanmasın. Bax, əziz qardaş, indi parking rejiminə aç, zəhmət olmasa. Mən də qapını aç, rahat düşəcəm. Sən də qapını açıb, rahat düşəcəm. Aç düşəm, açılır. Rahat şəkildə düşərsən, düşərsən. Və bu maşının da məsafəni eyni qaldı demək olar ki, o maşının da. 45 dərəcə uzatdan parklanma budur. Yadda qalar. Mən bunu sənin xəttinə paylaşacağam səhifədə. Nə varsa unutsan, onda girib baxarsan.